yazılar. Gəm kədər tək mənim taleyimə yazılar. Nə qədər istəsən Tanrı mənə gəm göndər. Bir bəla nədir ki mənim üçün az olar. Kim bilir ömrümdə bir də haçan yazılar. Gəm kədər tək mənim taleyimə yazılar. Nə qədər istəsən Tanrı mənə dərd göndər. Bir bəla nədir ki mənim üçün az olar. Dünənim ümiddi, bugünüm kədər. Səhərim tez açın, sabahım tez gəl. Sabahım tez gel. Bu bela, bu felaket, haşan benden gün düşer. Çen duman çekilip talime gün düşer. Bir ömür gözledim, gezdim seni hoşbəxtlik. Ben daha qocaldım, saçlarıma dən düşer. Bu bela, bu felaket, haşan benden gün düşer. İkimizin de bağırı partlayırdı. Bağırımız niye yarır ha Ervat? İndi sevincimizden oplanıp içeceksiniz. Səmədi maşın vurur. Vay can can. Deyirə bak, ürəyimizə dammışdı ikimizin de. Elə yəqin ne olubsa o yazıq olub. Ölüb? Yox, ölməyib. Sol qolu qırılıb, bir de sol ayağı.
Ay yazık. Oktay, Semed'in ata anası var be ya. Ay mama, lişni suallar versene. Bilmiyorsan yetimdi. Yok e, niye sevleşirsen başına dönüm. Bayaktan televizyonda birini gösterirdiler. Deyirdiler itkin düşün. Ama ele bil Semed'in özüydü. Hay mama, adam adam okşardı. Ne bileyim eyvallah. Ele bil bir almaydı iki kesibler. Ele bak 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 okşuyordu. Laf mehettel kaldık ikimiz de. Sen de koca aldıkça laf herifliği sana. Oktay, başına dönüm. Bak sana bir söz diyeceğim. Esebleşmeyesen, yakşı mı? De. Seher o kızla işin olmasın. Yazıktı. Öz balandı da. Deyirem, böyle de yakşı olmaz. Yüreği kırlar. Ne bileyim. Yakşı daim ama başa düştüm. Onsuz da benim işim bu saat başımdan aşır. O hayda da öyle. Gel yat. Sana teze çay derlemişim, getireyim. Yok ayım ama çay istemirem, git yat. Gecen hayra kalsın. Hayra kalsın. Sesini kışkırt. Sadiroğullar ailesi ağır bir itkiyle üzleşir. Belek Mart ayının 15'inde ailenin yegane oğlu Sadigov, Sadik Şahin oğlu dostları ile görüşmek adıyla çıkıp ve bir daha geri kayıtmıyor. Semet! Bu nömrelerle alaka saklanan Sadigov. Yemekli gönüllü şahsı Sadigov'un başında layık bir müsaadenin. 17, 37. Buyurun, Gülistan Ağa. Allah, Allah özü benim, ruzumu yetirir de. Bile bile işler, Marcos. Demeli Niyam. Onu bırak benim ülkeme. Ya, ben seni bu işe katmak istemiyorum. Onunla benim öz hakkı hesabım var. Koçu kaldı, onun yanında Joey Fritiye. Bana üstüce yumak ver. Sana ne olmuştu lan? Ha? Sənə söhbətim qalsın başqa vaxta. Nə söhbət, nə eləmişəm mən? Özün yaxşı bilirsən. Dünən nə deyirdin sən? Rəfiqəmlə görüşmüşdüm, vacib işim var idi. Rəfiqəmlə, rəfiqəmlə. Yaxşı tanıyıram sənin o rəfiqəmi. Cındır 07-də gəlmişdi dalınca. Mənim ömrə gəlirsən, itin balası. Uzun sözün qısası. Mən onu sevirəm. Kes sesimi, küçük! Kudurmuşsan sen, itin balası! Zehrimar! Ay oğlum, ne oldu gene?
Tamam, ne baş vereceğim ak delencine? Şalvarımın düğmesi kırıldı, yapar ver buna koy tiksin. Tez eder. Gör sen de, bak geldiğimizi bilmirsen. Biz arvatlar olmasa, siz kişiler neyini yerdiniz? Siz arvatlar olmasaydınız, bize hiç şalvarımıza düğme lazım olmazdı. Ay. Oy, oy, abrın kökülsün. Kendine üç zamşırı yersin. Tamam, tanesin ama o zaman tez arasında. Haydi tez ol. Salam Füsal. Salam. Niye ile danışırsan? Atam evdeydi. Evdeydi? Ne acep? Ne bileyim. Çıxır indi hazırlaşır çıxmağa. Dünki görüşümüzden haber tutup. Hardan? Necə haber tutup? Bilmirəm. Bilmirəm. İşimiz var ki. Sənə bir şey eləməyib ki. Yox, narahat olma, her şey qaydasındadır. Yaxşı. Bir saatdan sonra həmin yerdə gözləyəcəm. Ay kız! Ne oldu şalvar? Oldu, sağ ol. Hazır be. Aynen, ben gitti. Salam bacım. Salam Azim Bey. Necəsiz? Sağ ol, çok sağ ol. Həkim buradadır. Bəli, buyurun otağına. Çok sağ ol. Həkim oğlum. Nazim Bey, buyurun. Eyləşin. Sağ olun, teşekkürler. Necəsiz? Kim? Xəstə necədir? Stabildir. Amma bir şey elde eləyə bilmirik. Dünən səndən sonra atası ilə də görüşdürdük. Amma bir nəticə elde eləmədik. Çox təəssüf. Həkim, heç bir ümid yoxdur. Əlbəttə ümid var. Amma biraz gözləmək lazımdır. Hər halda yaxınlarına qovuşsa, yandaş özünə gələr. Çox sağ olun, həkim. Allah sizə razı olsun. Bəs Surxay müəllim, o nə dedi? Surxay müəllim biraz atadır da, onu bağışlamaq olar. Hə, əlbəttə, başa düşdüm. Həm də ki, Surxay müəllim elə də pis adam deyil. Dünən gecə biraz söhbətləşdik, sözün dünən elədiyi hərəkətlərə görə peşman olum. Gecə? Siz buraya gelmiştiniz. Ha, gece o haberi eşinden de tanesi evden çıkmıştı. Dün birden harç alıp lazımlardı. Harç? Ne harç? Belki siz ona pul vermişsiniz. Ha, sizin haberiniz yok. Meli? O dedi... Ne dedi? Dün de size... Bu yamanı olmadı. Elbette. Siz ona ne kadar pul vermişsiniz? 6,000. Ne? 6,000? Nazım müəllim, bağışlayın beni. Sizin bu kadar sadəlöv olmanızı bilmezdim. Siz mütləq polisə müraciət eləməlisiniz. Polisə? Bəli, polisə. Həkim, dedən bəlkə axşama kimi gözləyir. Dedən bəlkə... Ne bəlkə? Gözləyir sizi, o bir də o bura gələcək. Bəs, yaxşı oğlu? Nazım müəllim, Surxayın Səmədin atası olması hələ çox şübhəlidir. Hətta xəstənin adı Səməd olsa belə. Siz nə danışırsınız? Elə şey olar? Bəli. Nazım müəllim, xəstənin yaddaşı özündə deyil. Ona görə də onun yaxınlarının tapılması üçün biz efirə elan vermişik. Buna görə də dələduzlar ondan istifadə edə bilərlər. Yaxşı, indi mən nə edəməliyəm?
siz mütləq yazılı surətdə polisə müraciət eləməlisiniz. Durun gedin. Burada hekim. Sağ olun. Oktay müəllimin keyfi. Əla. Bunun sahibi sabah gəlir, hə? Ha, Oktay. Axşama gətir, ha, yoxsa zibilə düşərik. İşində rahat olmadı, bir-iki saatlik işim var. Eləyib gələm, oldu? Yenə nə zibilim var? Hadi gic-gic danışma dedim də. Hala gülmə. Yev ismi olacaq? Hadi olacaq, olacaq, mütləq. Narahat olma, bildin? Sizinlə danışmaq olar. Nə məsələ? Bir nəfəri yaxşıca əzişdirmək lazımdır. Dayday, qulluğuzda da. Dayday ölmürük biz belə işləriz. Nə cavab? Hala yaxşıdır, hala. Ha. Nə olub bəs, xeyriniz olar? Mən restoranda işləyirəm. Baş administratoram. 3 gün. Hər məşqdən sonra 6 nəfərli stol sizin ixtiyarınızdadır. Arda şot da daydaylıqdır ya, başa düşdünüz də. Nazım müəllim, belə şartda nə, Bakının yarısını qırmaq olar, hə? Qırandı ya, dayday bu. Qulaq as, day, qızlarla gələ biləyik, ora. Ha? Kim əşlisiz gəl? Al, qızlarla götürüb gedəyik. Ha, əlbəttə. Dayday, narahat olma, 5 dəqiqə düşürük də. Danışdı, paltarımızı dəyişir, aşağıda maşında gözlə. Maşından sonra, hə, gəl. Nə deməmişdim almazdan əlçə? Başqa düşünmədim, sən mənim ismin adam verirsən. Özür dilmirsən, almazdan verirsən. Həh, sevirsin? Laf yaxşı. Hələ bu uşaqlar da səni çox sevir. Elə bir uşaqlar? Bir dənə qucaqlaşın, görün bunu necə sevirsiniz. Davay görün. Bitti.
dəfə bundan da pis olacaq. Qaçmaya! Şüt olsun! Mən almazı çəmirəm! Thank you.
sağ ol. Ne? Benim atam? Yaxşı, çok sağ olun. Kızım, hara belə? Bir saat gəlirəm, işim var. Atam birdən gələr. Gəl, məni araqlama, tez gələcəm. Kızım, qurban ol, mən... Mən gələcəklərim, babamla ömürüm gülüm. Delilerim getirdin. Al. Niye biraz? Neyse. Al onu. Uşaklar hem payı. Lazım değil. Apar borcunu. Dedim lazım değil. Apar borcunu ver. Benim uşaklarımın bu cürt pullara ihtiyacı yok. Ne olur? Demeyen payın gelirler, yaxşı. Neyse, ben geldim, yaxşı. Yaxşı. Narahat olmayın, keçip gider. Gider, hadi çürüyor lazım. Artıq neçənci dəfədir çox güclü stres keçirir. Solmaz xanım, sizi qorxutmaq istəmirəm, amma vəziyyət göründüyündən daha ciddidir. Bildiyiniz kimi sizin ailənizin həkimi olmaqla bərabər Şahin müəllimlə də çox yaxın münasibətdəyik. Məsləhət görərdim ki, sizin üçün çətin, ağır da olsa, oğlunuzla əlaqədar bütün əşyaları göz qarşısından yığışdırasınız. Çünki belə halların təkrarı Şahin müəllimin intiharı aparıb çıxarda bilər. Götürərəm mən şeyi. Çox sağ olun. Allah köməyiniz olsun. Hə, bir də siz bağda hələ çoxdan mı qalacaqsınız? 3-4 gün bəlkə. Sen burada niye yürüsün? Buraya niye gelmişsin ha?
Yaxşı. Özünə la. Allah onların belasını versin. Bağışlarım. Sen benden niye özür istiyorsun? Senin ki hiçbir günahın yoktu. Narahat olma. Yaxşı. Ben olmasaydım kimin senden ne işi var idi? Sen olmasaydın, benim hayatımın mənası olmazdı. Başa düşürsen, yaxşı. Yürsen işleyelim. Ciddi bir şey yoktu. Yok, her şey kaydasında. Sen bilirsin ki, ben uşaqlıqdan dəmirin içində büyümüşüm. Bir taxta dəmiri əyər, amma özü sınar. Ya gel gide sen otur. Olmaz mı değil? Özüm giderim. Gezen bilirsen güzel. Belki işlemezsem bugünü. Bugün akşam maşını təhvil vermeliyim. Söz vermişim yiyesine. Sonra görüşelim. Yaxşı. Çorsan görmüsün beni ha? Yok inanın, bu vakti geleceğinizi hiç gözlemirdim. Yaxşı, səhər dediğim malları yığmışsan kenara. Bəli. Ama inanın, Cəlil bu arada mənə heç bir söz demeyin. Getirim Cəlil'e de, sənə de. Əməl, sən... Kazım, yaxşı. Yaxşı. Bəlbəs, özün bilirsən ki Cəlil bizdik. Aşkım, her şey yaxşı olacak, aşkım. Həmişə belə deyirsən. Amma iş dərininə gedəndə ortada mən qalaram. Bəli. Sənə deməli faktura lazımdır. Yaxşı, buna faktura lazımdır. Bu həmişə problem içində qalır. Yaxşı qalq. Özün bilirsən ki, kəm özənə də aç qalq. Aç qapını. Belə tuman köyünə yalmaq olmaz, hə? Kazım, nə istəsən? Bütün anbar daşmazsa, hə? Ona da yox. Axı, Kazım, bu mallar, inanın, dünən gəlib. Mənə cirafına mindirmə, deyirəm, onları da yığ və salam. Kazım, başa düş də, hə? Mən bir şey başa düşürəm. Bunun varsa adamsa, bunun yoxsa... Yox, Kazım. Cəli? Hə, bildim ki, burada nə söz başlanalıq edəcək, sonra görə gəldim. Sən deyəsən, başından böyük danışdın axı. Sən nə gəzirsin burada? Necə yanə gəzirəm? Bəs bu qədər malın hesabını kim verəcək? Həmşə kim verir? Sən verirsən, hə? Belə eləməyin də, biz umsuz sənəsinə düzəldərdim, sonra aparardım. Sənə də deməmişəm ki, mən sizə kimi heç nə vermə, hə? Başa düşürsən ki, qaymə ilə bunlar mallar düz gəlməsələr, bizim başımızdan oynasarlar. İnan ki, mənə eşitmədilər. Mümkünsə,
Özünüz bir sarı kılardınız. Yıkar beni. Kazım. Ha, ne? Ya, gel. Sen de çok şişirtme. Sen burada, Perviz burada. Dünya dağılmayıp ki. Siyahını verer, her düz koş elli yersen. Bes faktura. Faktura? Hı. Bugün hamsı faturasıydı ha. Faktura verim sana. Hı? Faktura istirsen benden. Yakışık, bu da senin faktura. Çatıştın. Çalsın. Bes! Sen ahırda hamını düşman eliyetsen bize. Bes! Benim beynimi çöndürmeyin. İşidirsiniz, sizi gönderirim dostunuzun yanına. Git. Mal doldurun başına. Hiç mesajlar. Ne zaman? Fakturasını da alalım ona. Hay mama, götür bu pulayı. Sonra yine göndereceğim. Bu ne? Para verin. Para gelirsen. Acil işim var da iş dalıyca gel gelirim. Bir müddet gelmeyeceğim. Evim yok. Her yerine ne? Zibil kaynattım sana. Bu pullar haradandı. Ha? Harada çıktı. Allah göstermesin birden polisler gele. Ya zehir vursa kim cevap verecek? Kim? Hay mama, dilimiz yoktu. Bir söz tapın düğünde. Ne belaya sağırsan, ha bir deyen görür cevap verirler. Ha? Sen hiç kireşirse cevap ver. Diyecek ki, oğlum gitti, armatları da verdi kabağa. Ay mama, bilsen ama, ne için ben yok, ne dilsiz değil, işte geç gör. Ha, geç. Hadi hadi. Ay mama, geç gör ağa. Kız seni geyrettik ha. Selam Melek. Zahmet olmasa sür polis bölmesine. Aldı.
Salim. Salam Meleküm. Şahin müəllim lazımdır. Bağışlayın, hasta. Məndə sizin oğlunuz Sadiq ilə bağlı məlumat var. Necə? Sadiq nə? Şahin müəllim, salam əleyküm, sizsiz? Mən sizin oğlunuz Sadiqin yerini bilirəm. Harbadır. Sağ-salamaqdır. Narahat olmayın, sağ olun. O xəstəxanadadır. Avtomobil qəzası keçirib. Yaddaşı tamam pozuldu. Əgər siz mənə 10 min dollar göndərsəz, yerini biləcəksiniz. 20 min. Nə? 20 min. Hardadır? Hardadır? Tələsmək lazım deyil. Sabah axşam 30 min dollar düzəldib Koroğlu heykəlinin yanına göndərsəz, o zaman mən Sadiqin yerini sizə deyərəm. Sabah yox! Sabah yox! Bugün! Bugün! Bir saatdan sonra! Lap yaxşı. Olsun bugün. Amma Şahin müəllim, mən sizi yaxşı tanıyırım. Əgər ətrafınızda şübhəli nəsə görsəm, sevdamız baş tutmayacaq. Razıyam. 30 min. Bir saatten sonra Koroğlu heykeli kapağında. Oldu. Bağışlayın ki sizinle rahat edelim. Şahin kimiydi? Şahin kimiydi? Ayşe. Mənim üçün qalan vardadır. Tez onları götür, gəl qatıya. Yaxşı, bunu da götür. Artıq izinə düşmüşəm.